qızlı telləri çəkib üzündən. Həsrətin yaş olub axır gözündən. İçinib yollara özü özündən. Üstün baxışların yol alıb ayız. Şeirə çevrilir, sözə çevrilir. Xəzan yarpaqların soyuq sətirdən tökülür ayağın altına bir-bir, boylanır tənhalı xatirələrdən. Sən də darıxırsan, sən də susursan, həsrəti yollara düzürsən iz-iz, bir soyuq kədara qucaq açırsan, hərdən gözlərini sıxırsan, ayız. Hərdən gözlərini sıxırsan.